Fərhad Abdullayevin sədrliyi ilə Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi plenumunun növbəti iclası keçirilib. Oxu24.com xəbər verir ki, iclasda əmək pensiyaları haqqında qanunun 9.6-cı maddəsinin Azərbaycan Respublikası Konstitusiyasının 13-cü maddəsinin 1-ci hissəsinə, 25-ci maddəsinə, 29-cu maddəsinin 1 və 4-cü hissələrinə, 38-ci maddəsinin 1 və 3-cü hissələrinə, 149-cu maddəsinin 1 və 3-cü hissələrinə uyğunluğunun yoxlanılması ilə bağlı Azərbaycan Respublikası İnsan Hüquqları üzrə müvəkkilinin sorğusu əsasında Konstitusiya işinə baxılıb. Konstitusiya Məhkəməsinin plenumu iş üzrə hakim Nəcəfovun məruzəsini maraqlı subyektlərin nümayəndələrindən Ombudsman aparatının elmi analitik sektorunun müdiri Məmmədovun və Milli Məclis aparatının sosial qanunvericilik şöbəsinin müdiri Vəliyevin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mülahizələrini, ekspertlər Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin Əmək və Ekologiya Hüququ Kafedrasının professoru, hüquq üzrə elmlər doktoru Əliyevin və həmin kafedranın müəllimi Əliyevanın rəyini və işin materiallarına araşdırıb müzakirə edərək qərar qəbul edib. Qərarda deyilir ki, əmək pensiyası təyin olunduqdan sonra hərbi xidmətini davam etdirən əmək pensiyaçılarının pensiyasının yenidən hesablanması müraciət edildiyi gündən əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununun 9.6-cı maddəsinin tələblərinə uyğun olaraq yalnız fərdi hesablarında qeydə alınmış sığorta pensiya kapitalına görə həyata keçirilir. Hərbi qulluqçuların əmək pensiyasına qulluq stajına görə əlavə onlar hərbi xidmətdən ilk dəfə tərxis olunarkən son təminat xərcliyinə əsasən müəyyən olunur. Əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununun 37.3.1-ci maddəsi yaşa görə pensiya hüququ olan bütün şəxslərin, habelə güzəştli şərtlərlə pensiyaya çıxmış, lakin digər sahədə əmək fəaliyyətini davam etdirən hərbi qulluqçuların pensiyasının yenidən hesablanması qaydasını müəyyən edir. Əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununun 9.6-cı maddəsi Azərbaycan Respublikası Konstitusiyasının 13-cü maddəsinin 1-ci hissəsi, 25-ci maddəsi, 29-cu maddəsinin 1 və 4-cü hissələri, 38-ci maddəsinin 1 və 3-cü hissələri, 149-cu maddəsinin 1 və 3-cü hissələri ilə ziddiyyət təşkil etmir. Qərar dərc edildiyi gündən qüvvəyə minir, qətidir, heç bir orqan və ya şəxs tərəfindən ləğv oluna dəyişdirilə yaxud rəsmi təfsir edilə bilməz.